Elhamdülillah Rabbil alemin ve sallallahu ala seyyidina ve nebiyyina Ebil Gasimi Muhammed ve alihi tayyibine tahirin. Elhamdülillahi lezi hedana li marifeti ve hassana li vilayeti ve veffekana li taati. Cuma akşamı gecesidir. Haqqı boynumuzda olanları, dünyasını dəyişən valideynlərimiz, mümin, müminat, muslim, muslimat, bədvaris, bivaris, şiələr, şəhidlərimiz, Kərbəla şəhidləri, dünyasını dəyişən böyük alimlərimiz, ruhları, şad olsun Muhammed ve Ali Muhammed'ə salavat hediye edir. Allahümme salli ala Muhammed ve ala Muhammed. İmam-ı zamanımızın zuhurunun təcili üçün ve salamatçılığı üçün salavat hediye edir. Allahümme salli ala Muhammed ve ala Muhammed. Biz Miracu Saadet kitabının hələ müqəddiməsindəyik, mərhum Nəraqinin yazdığı Miracu Saadet kitabı. O mərhumun da ruhu şad olsun, onun ilmindən, zəhmətindən bəhrələnirik, haqqında salavat edirik. Allahümmə salli alə Muhammed və alə Muhammed. Biz 8-ci fəsildə qaldıq, gəlib çatdıq bu məsələyə. Husul-i mələkat-i nəfsaniyyə bi təkrar-i əmal. Bu fəsildə dedik 10 dənə fəsildir, elmi əxlaqa müqəddimə olaraq 10 dənə fəsildə bəzi mətləbləri buyurublar. 8-ci müqəddimədə, 8-ci fəsildə buyururlar ki, insan əgər istəyirsə, onda yaxşı sifətlər ki, sonradan sayacaq, yaxşı sifətlər hansılardır, gözəl əxlaqi xüsusiyyətlər, onda mələkəyə çevrilsin. Əgər bunu istəyirsə, bunun bir dənə yolu var. Mələkəyə çevirməyin yolu təkrar-ı əmaldır, əməlləri təkrar eləməkləndir. Əgər insan bir əməli çox təkrar eləsə, onda mələkəyə çevrilər. Mələkə nədir? Mələkə bildiyimiz kimi o halın müqabilindədir, halın müqabilindədir. Hal və hal kimi şeylərin müqabilindədir. Hal nədir? Hal o deməkdir ki, hal dəyişkəndir. Haldan hala insan düşür. Halın elə öz mənası da dəyişkənlik deməkdir. İnsanda görsən, insan görsən bir günlərim bir halda olur, sabahlarım bir başqa halda olur. Bir günlərim obursu günü bir başqa halda olur. Bir dəfə əsəbisən, bir dəfə nə bilim əsəbi deyilsən, bir dəfə ibadətdə yaxşı halın olur, bir dəfə olmur. Haldan hala düşür insan. Adətən və əksər insanlar belədir. Ki biz haldan hala düşürük. Bir gün bir haldır, sabah bir başqa cürük. Bir gün yaxşı rəftar edirik, bir gün pis rəftar edirik. Xülasa, buna deyirlər hal. Amma mələkə odur ki, insan haldan hala düşməsin, daim bir halda olsun. Halı dəyişməsin. Onun, məsələn, ibadətdə həmişə yaxşı hal olsun, heç vaxtı pis hala düşməsin. Bir dəfə namazda huzuru qəlb olsun, bir dəfə olmasın. Belə yox, bu haldır. Mələkə odur ki, insanda o bir dənə artıq elə bir qüvvəyə çevrilsin ki, da o dəyişkən olmasın, həmişə halı yaxşı olsun, heç vaxtı dəyişməsin. Namaza gələndə də, ibadəti olanda da, qeyri-ibadətdə də, həmişə mənəvi halı çox gözəldir, dəyişmir. Əsəbləşəndə də o mənəvi halı qalır, əsəbləşməyəndə də qalır. Çətinliyə düşəndə də o mənəvi halı yaşayır özü ilə.
Çətinliyə düşməyəndə də, yəni istəyir rahatlığında, istəyir çətinliyində, fərqi yoxdur. Dünyada baş verən hadisələr və yaxud ona baş verən, ona üz gətirən hadisələr, müsibətlər, çətinliklər bu adamı dəyişmir. Bu adam elə həmişə bir haldadır. O hal da nədir? O da həmişə Allah'a inandı. O mənəvi halını qoruyub saxlaya bilir. Buna deyirlər mələkə. Bu insanda artıq mələkəyə çevrilib, o heç vaxtı dəyişmir daha. Bir dəfə yaxşı olsun, bir dəfə pis olsun, belə deyil. İndi buyururlar ki, insan bu halı özündə yaratmaq üçün, ki o halı dəyişməsin, həmişə sabit mənəvi halda qala bilsin, bunun yolu təkrarı əmaldır. Əməlləri gərək insan təkrar edəsin. Hansı əməlləri? Yaxşı əməlləri. İnsan əgər yaxşı əməli çox təkrar eləsə, onda o təkrar elədiyi əməl ona mələkə gətirir. Yaxşı əməl. Əgər pis əməli insan təkrar eləsə, hey daim o pis əməli eləyirsə, o da buna mələkə gətirir. Amma pis mələkə gətirir. O artıq adət eləyir o pis əmələ. O artıq batinən içində onda pislik yaranır. O onu daha çox heç vaxt dəyişə bilmir. Heç vaxt deməyək dəyişə bilər. Amma çox çətin dəyişə bilər. Buyururlar ki, mərhum Nəraqi rəhmətullah əleyh, insan barmağını gətirib oda yaxınlaşdıranda görürsən ki, barmağı odun üstünə tutmursan, amma məsələn, fərz edin, atəş, alovdur, haradasa yanır, barmağı yaxınlaşdırırsan, əlin isinir, o odun istiliyi sənin əlvə dəyir, bir dəfə ki, yaxınlaşdırın, istilik dəyir əlinə. Əgər əlini oddan çəksən kənara, məsələn, 5 dəqiqədən sonra, 3 dəqiqədən sonra əlin soğuyur. O odun istiliyi sənin əlinə elə təsir buraxmır. Yüngülvarı təsiri bu olur ki, bəli, əlim biraz qızır. Salamun aleykum, rəhmətullah, aleykum əssəlam. O barmağa istilik dəyir, amma odun, oddan əlini çəksən kənara barmağı soğuyur. İndi barmaq deməyək başqa bir şey deyə, fərq eləmir. Amma sən əlini biraz çox saxlasan odun yanında, biraz çox saxlayanda barmaq başlayır qızmağa, o istilik daha da çox təsir eləyir. Tutalım bir 10 dəqiqə, 15 dəqiqə o odun yanında qalanda əlin yaxşı qızır, biraz da çox qalanda daha da yaxşı qızır. İndi sən əlini çəksən o oddan kənara, əlin tez soyumur. Çünki əl çox qızıb deyənə tez soyumur. O, ola bilər ki, məsələn, bir saada soyur, ola bilər yarım saada. O qalıb ki, sən nə qədər odun yanında bu əli barmağı saxlamısın. Buyururlar ki, indi sən barmağı odun yanında çox saxlasan necə? Odun yanına biraz da yaxınlaşdıranda o istilik sənin barmağına dəyir, barmağın, əlin rəngi dəyişir, başlayır qızarmağa. Əl, barmaq başlayır qızarmağa. Qızarır üçün istilik daha da çox təsir edir. Keçir əlin canına, barmağın canına keçir, başlayır qızarmağa. Lap çox saxlasan, ola bilər əlini yandırar. Lap artıq, həddən artıq çox saxlasan, artıq əlini yandıracaq, sənin sümüyünə də keçəcək, onun istiliyi, od keçəcək, yandır. Əsərin öz təsirin buraxacaq. Buyururlar ki, əməlləri təkrar eləmək də belədir. Bir əməli bir dəfə edirsən, misal üçün bir yaxşı əməl idi, getdin bir kiməsə köməkliyi elədin, elə ömründə bir dəfə o köməkliyi edirsən, vəssalam, əlindən başqa iş gəlməsə, yaxşı əməli bir dəfə eləyəndə onun elə təsir olmur insana. Elə o bir dəfə yaxşı əməli elədin, qutardın, eynən elə bir ki, barmağı biraz oda yaxınlaşdırdın, sonra çəkdin kənara, soydu, getdi, qutardı, getdi. Əməli bir dəfə yox, iki dəfə yox, üç dəfə yox, gərək yaxşı əməli çox eləyəsən, o sənin ruhunda o təsirin buraxsın. Elə təsir buraxsın, yəni o qədər çox eləyəsən ki, o, sən artıq o əməli eləməyəndə də səndə onun təsiri qalsın. Necə ki, barmağı oddan çəkəndə çox saxlamısan deyənə, barmaq
Oddan bir saatte ayrılmışsa, amma görsən əlin misal üçün hələ istidir. Niyə görə? Çünki çox saxlamışsan ona görə. O istiliyi qalır yenə canında. Yaxşı əməli çox eləmək lazımdır. Çox eləyəndə, sən o sabah o yaxşı əməli eləməyəndə də onun təsiri sənin ruhunda qalır. O səni mələkəyə çevirir onu. Mələkəyə çevirir deyənə, artıq o, o mənəvi hal olaraq insanın ruhunda qalır. Bir ruhanlardan biri danışırdı, deyirdi ki, mənə bir nəfər dedi ki, yaxınlaşdı, dedi ki, mənim namazda huzuru qəlbim olmur, namazı qılanda fikrim dağını olur, filan olur, mən neyniyim ki, namazda huzuru qəlbim olsun. Deyir, mən ona dedim ki, get kəllə paça ye. O belə təəccüblə baxdı, kəllə paçanın nə aidiyyəti var namazın huzuru qəlbinə. Deyir, dedim ki, get kəllə paça ye, düzələcək, məsələn. Deyir, kəllə paçanı insan səhər yiyəndə, ki, adətən səhər yiyilir də, süb, məsələn, yiyəndə o kəllə paça insana o qədər o yeməyin özünün o vitamini, qida, o qədər güclü qidadır. Görsən, axşama kimi insanı saxlayır. Bir çoxlarında belədir. Yəqin sizdə də ehtimalən ya yiyənsizsə kəllə paça. Görsən, kəllə paçanı yersən, gün orta insan yemək yemək istəmir. O kəllə paça insanı axşama kimi saxlayır. Namazı insan qılanda, süb namazın ki qılırıq, o süb namazı heç olmasa bizi gün ortaya kimi saxlamalıdır. Nədən saxlamalıdır? Günahdan saxlamalıdır. Sən süb durmusan, Allahın huzurunda olmusan, Allahın qarşısında olmusan, danışmısan Allah Taalanın, tövbə eləmirsən, namaz qılmırsan, bağışlamaq istəmirsən, amma süb azanı ilə günorta azanı arasına kimi günah edirsənsə, qəflətə düşürsənsə, deməli, yaddan çıxdı da, o süb Allah Taalanın danışdığın şeylər yaddan çıxdı. O süb namazı gündə ki, biz 5 dəfə namaz qılırıq, bunun üçündür. Sübdən günortaya kimi o namaz bizi saxlamalıdır, günahdan saxlamalıdır. Qəflətdən saxlamalıdır. Zöhürlə əsrin arasında olan fasilədə zöhür bizi o əsrə kimi saxlamalıdır. Əsr bizi məğribə, şam namazına kimi saxlamalıdır. Şam namazı, işa namazına kimi arada olan fasilədə bizi saxlamalıdır. Necə ki, insan o xaşı yiyəndə, kəllə paçanı yiyəndə, o görürsən, artıq da yemək yemək istəmir, gümrah olur, bədəni gümrah olur. O namaz bizi belə saxlamalıdır. Bunu saxlamaq üçün insan gərək o huzur qəlbin, huzur qəlb gətirən şeyləri, mələkə gətirən şeyləri özündə yaratmalıdır. Heç nədən insanda mələkə yaranmır, belə bir hal yaranmır ki, insan daim bir halda olsun, dəyişməsin. Bu, heç nədən yaranan bir şeydir. Bu, insanın özünün özündən asılıdır. Ki, buyururlar, demək, İnsan əməlləri təkrar eləsə, bu təkrar eləmək insana belə bir mələkə gətirir artıq. O da qəflətdən çıxar, qəflətdə olmaz, Allahını unutmaz, onun yaxşı mənəvi halı olar. Ələyküm əssalam və rəhmətullah. Eynən görmüşük və eşitmişik və bilirik, özümüz də təcrübə eləmişik. Görürsən ki, uşaqda uşağa təlim tərbiyə verməklə böyüyə təlim tərbiyə verməyin fərqi çoxdur. Uşağa təlim tərbiyə tez təsir eləyir, amma böyüyə hələm-hələm təlim tərbiyə təsir eləmir. Ona görə böyüklərin, yaşlıların o əxlaqını dəyişmək çox çətin məsələdir. İnsan nə qədər yaşadı olur? Nə qədər yaşı çox olsa, onun əxlağının dəyişməsi çox çətindir. Amma tam əksinə, uşağı dəyişmək çox asandır. Uşağı tərbiyə edirsən, ona görə deyirlər, tərbiyəni uşaqlıq dövründən başlamaq lazımdır. Niyə görə? Çünki uşağın o qəlbi, uşağın o ruhu çox safdır, çox təmizdir. Orada əvvəldən nə əksən o qəlbə,
Nə əksən onu da, o da becərir. O cüzərir həmən o uşaqdan. Əgər yaxşı şeylər, təlim tərbiyəsin yaxşı olsa, tərbiyəsi gözəl olsa, təlimi gözəl olsa, onun gələcəyi də gözəldir. Onun gözəl əxlaq sahibi olması daha asandır. Amma böyüklərdə əksinədir. Onu görə deyirlər, xarakteri dəyişmək olmur. Dəyişmək olur, ha, bir çoxların nəzərinə görə. Xarakteri dəyişmək olur, amma çox çətindir. İnsan formalaşmamış xarakterini düzətməlidir. Amma insan bir formaya düşəndən sonra, formalaşandan sonra sən istəsən onun o formalaşdığı xarakteri götürəsən, onun yerinə başqa bir xarakter qoyasan, bu çox çətindir. Bəzilər deyirlər, qeyri-mümkündür xarakteri dəyişmək. Bəzilər deyirlər, xeyr, mümkündür, amma əziyyəti çoxdur və dəyişmək də çox çətindir. Ona görə insan əvvələn nə qədər ki formalaşmayıb, formalaşmaq nə edirik? O uşaq həddi buluğa gəlib çatana kimi elə ciddi formalaşma olmur uşaqda. Uşağın əsas formalaşma. Uşaq deyəndə insan deyək. İnsanın əsas formalaşma dövrü onun həddi buluqdan sonra başlayır. Düzdür, o həddi buluqdan əvvəl müəyyən təlim tərbiyələr onun ruhunda təsir qoyur. Ona görə təlim tərbiyə uşaqlıqdan başlamalıdır. Amma insan o həddi buluğa çatandan sonra ciddi şəkildə insanda formalaşma gedir. İnsan o formalaşma dövründə daha ciddi olmalıdır. Həmin vaxtı, əgər özünü yaxşı əməllərə adət elətdirsən, gözəl bir xarakter kimi formalaşarsan, o gözəl əxlaqi xüsusiyyətlər insanda formalaşar, xarakter halını alar. Yox, əgər ona əhəmiyyət verilməsə, o insanın necə bir insan olacağı məlum deyil. İnsan ya bir vəhşi bir insan kimi formalaşır, əgər gözəl xüsusiyyətlərə sahib olmasa, ya da ki, adi bir insan kimi, məsələn, hərdən yaxşılıq eləyir, hərdən pislik eləyir, hərdən deyəndə mən deyirəm hərdən. Yəni, çox vaxtı yaxşılıq eləyir, məsələn, çox vaxtı da pislik eləyir və yaxud çox vaxtı pislik eləyir, indi hərdən də yaxşılıq eləyir. İnsan o yaşadığı cəmiyyətdə görür, bunun şahididir. Görürsən ki, bir insan yaxşılıq da eləyir, pislik da eləyir. Axı, bunun səbəbi nədir? İnsan niyə görə? Yaxşılıq eləyən insan niyə görə pislik eləməlidir? Görürsən ki, amma insanlar yaxşılıq da eləyirlər, pislik da eləyirlər. Yaxşılıq eləyənlər, görürsən, o pisliklərin görmür, hey özlərini tərifləyirlər bəziləri ki, mən belə yaxşılıq eləyirəm, amma öz pisliyindən xəbəri yoxdur. Amma görəsən, bu insan necə bir varlıqdır ki, ondan iki dənə zidd, yəni bir-birinə zidd olan bir şeylər baş verir. Həm yaxşılıq, həm pislik. Məsələn, yaxşılıq eləyən insan, görürsən, yaxşılıq deyir. Pisliyi nədir? Oturur, qeybət eləyir. Qeybəti pislik görmür, deyir, mən həmişə yaxşılıq eləyirəm. Qeybət eləyir, yeri gələndə yalan da danışır, öz mənafeyi, məsələn, təhlükəyə düşəndə yalan danışır, özünə bəraət də qazandırır ki, burada mənim mənafeyim, məsələn, nə bilim, təhlükəyə düşmüşdü, ona görə yalan danışdım. Nə bilim, suizən də eləyir, kin-küdurəti də olur, loğalığı da olur, təkəbbürü də olur, amma yaxşılığı da olur. İndi birdən birini görəndə ki, çətinlikdədir, ürəyi yanır, ona bir yaxşılıq da eləyir. Bunlar hamısı haldır, insan haldan hala düşür. Bir gün belədir, bir gün belədir. Amma mələkəyə bunu çevirmək üçün yolu budur insan yaxşı əməli hey təkrar eləsin. Yaxşı əməli təkrar eləsə bu insan üçün o mələkəni gətirər də insan dəyişkən olmaz və o yəni gözəl əxlaq sahib olar. Digər bir nöqtə də diqqət olması bir nöqtədir. Demək, yaxşı əməllər çoxdur, pis əməllər də çoxdur, günah əməllər də çoxdur. Biz deyirik, yaxşı əməli təkrar eləmək, yaxşı əməli təkrar eləmək.
Yaxşı görürsən ki, hər bir əməlin özünün bir iqtizası var. Biraz diqqət istəyir bu mətləbə. Qardaşlar, diqqət eləsə yaxşıdır. Əməllərin özünün iqtizası. İqtizası, yəni tələbi var. Məsələn, necə ki, hər bir məlulun bir illəti var, hər bir səbəbin bir müsəbbəbi var, hər bir müsəbbəbin bir səbəbi var. Əməllərdə də, görürsən, bir əməl insana müəyyən bir xasiyyəti gətirir, başqa əməl başqa bir xasiyyət gətirir insana. Belə deyək, məsələn, insan səxavətli olmaq istəyirsə, neynəməlidir? Hansı əməli hey təkrar eləməlidir? Səxavətli olmaq üçün. Səxavətli olmaq üçün ən çox təsirli, insan hey əlaçıq olmağı yaxşıdır ki, o insana səxavət gətirsin. Əlaçıq olmaq üçün, elə əlaçıq yəni səxavətli olmaq. Yəni, bacardığı qədər insanlara o həm maddi baxımdan, qeyri-maddi baxımdan fərq eləmir, insanlara kömək eləsin. Hey özünü buna adət elətdirsin. Bu, insanların əlindən tutmaq, maddi kömək eləmək və yaxud qeyri-maddi kömək eləmək. Ola bilər, fiziki insan gedər birinə kömək eləyər. Görər, bir maşın daş boşaltmalıdır, adamı yoxdur, köməyi yoxdur, gedərsən ona kömək eləyərsən, məsələn. Bu yardım, belə bir maddi yardım deyək, maddi yardım insana səxavət xasiyyətin gətirir. Maddi yardım. Başqa, məsələn, bir əməl. Mən istəyirəm ki, məsələn, xoş rəftar olam insanlarla. O, gözəl əxlaq sahibi olam, yumuşaq rəftarlı olam, mülayim rəftarlı olam. Bunun üçün neynəməliyəm? Bunun üçün insan həm danışığında, həm oturuşuğunda, həm duruşuğunda mülayim olmalı insanlarla, danışanda. Pul xərcləmək burada lazım deyir, maddi yox. Elə bu ki, başqası ilə danışırsan, hər kim olur olsun, fərq qoymayasan. Hey, özünə adət elətdirəsən ki, danışanda gözəl danışasan, mülayim danışasan, xoş üzlə danışasan. Əgər belə eləsən, bu insana o xoş rəftar olmaq xasiyyətin gətirir. Əgər maddi, məsələn, yardım eləsən, hey təkrar, əməli təkrar eləsən, əməli, maddi yardımı təkrar eləməyin iqtizası səxavətli olmaqdır. Təliyən iqtizası, yəni tələb. Nə bilim, xoş rəftar, xoş danışmaq, mülayim, xoşuz olmaq, bu insana gözəl bir əxlaq, belə bir xasiyyət gətirir. Hamına yaxşı olasan rəftarında, danışığında. Xulasa, o yaxşı əməllər ki, deyirik, hər əməlin elə bil bir növ özünün iqtizası var. Sən o əməli təkrar eləyəndə müəyyən bir əxlaq sahibi olursan. Başqa bir yaxşı əməli təkrar eləyəndə o sənə başqa bir əxlaqı xüsusiyyət gətirir ki, inşallah onları sonraki o bəhslərdə, əxlaqi bəhslərə çatanda ki, orada yavaş-yavaş onlar barəsində də söhbət olacaq. Biz salavat hədiyə edək. Allahumma salli ala Muhammad wa ali Muhammad. Buyururlar ki, insan əgər diqqət eləməsə, əgər özünün barəsində bir tədbir tökməsə, insanın qəfləti çoxalacaq, yaxşı əməlləri, yaxşı əməllərdən uzaq düşəcək. Dedik, yaxşı əməli təkrar eləmək insana mələkə gətirir. Amma buna diqqət eləməsən, özün barəndə bir tədbirin olmasa, sən o qədər Allahdan uzaqlaşacaqsan, uzaqlaşacaqsan, artıq ölüm məqamı çatanda, o insanın əsl o bəsirət gözü açılanda artıq onda gec olacaq. O sonraki peşmançılıq fayda verməyəcək. İnsan gərək nə qədər ki həyatdadır buna əhəmiyyət versin. O yaxşı əməlini çoxalsın, gözəl əməllərini çoxalsın, hey təkrar eləsin, mələkə halını gətirsin ona. Əgər bu olmasa, insanın vücudunu qəflət bürüyür,
Allahından bixəbər, dinindən bixəbər, əməllərindən bixəbər, ayılanda artıq insan üçün gec olur. İnsan ayılanda o bəsirət gözü, bəsirət gözü harda açılır? O elə ki, ölüm mələyi gəlir. İnsan elə ki, yəqin elədi ki, mən bu dünyadan getməliyəm. Artıq orada hər bir şeyə yəqin elədi ki, bəli, mən indi nə vəziyyətdəyəm. O, öz ruhunun, nəfsinin nə halda olduğundan bixəbər idi bir ömür. 70 il, 80 il, 100 il insan özündən bixəbər yaşayır. Elə ancaq dünya dalınca, ancaq dünya malı dalınca, şöhrət pərəstlik, dünya pərəstlik. Ölüm mələyi gələndə artıq peşmançılıq. Orada peşmandır, geriyə yolda yoxdur, qayıtmaq imkanı da yoxdur. Artıq insan orada çox peşman olur, amma peşmançılığın faydası yoxdur. Buyururlar ki, o an, o ləhzə gəlib çatmamış insan ayılmalıdır. Bu, əxlaqı, o gözəl əməlləri çoxaltmalıdır və özündə belə bir mələkə yaratmalıdır ki, gözəl, yaxşı əməlləri eləyə bilsin. Mən təbərrüş üçün bu ayəni də oxuyum. Mərhum Nəraqi bir neçə dənə ayəni də şahid olaraq, stat olaraq gətirirlər. Mən onun birini oxuyum, ondan sözümüzü yekunlaşdıraq. Buyururlar ki, insan o ayılanda elə ki görür əməllərini öz gözü ilə görəndə artıq gecdir. Onda bu sözü deyir. Ma li hazəl kitabi la yuğadiru səğirətən və la kəbirə. Bu necə kitabdır? Kitab yəni namı əməl. Qiyamət günündə Allah Teala insanın o namı əməlini, hər bir insanın namı əməlini əlinə verəcək, özü baxsın namı əməlini. Ki, yaxşı əməlləri hansıdır, pis əməlləri hansıdır. O namı əməl ələ veriləndə artıq gecdir, orada geriyə yol yoxdur, özünü dəyişməyə yol yoxdur. Görəndə bu namı əməli, deyəcək, bu necə bir kitabdır ki, ən xırda əməlləri belə burada səbt eləyib, bu dəftərdə səbt olub və la nuqadiru səğirətən və la kəbirə, heç bir kiçik və heç bir böyük bir şeyi yaddan çıxartmayıb, hamısını səbt eləyib, illa əhsaha, hamısını sayıb dənə-dənə, hamısını dənə-dənə sayıb. Hətta buyururlar ki, insanın ağzından, Qur'an-ı Kerimin də ayəsidir, insanın ağzından çıxan hər bir sözü belə səbt olur. Ağızdan çıxan hər bir söz. Təsəvvür edin, biz gün ərzində bizim ağzımızdan nə qədər sözlər çıxır. Heç sayını bilmirik, bilə də bilmərik. İndi bu hər gün ərzində mən deyirəm. İndi 70 ildə necə, 100 ildə necə? Dənə-dənə insanın danışdıqları, sözləri, hələ elədiyimiz o busa əməlləri qoyaq kənara. Hər bir şey səbt olur, yazılır. Sabahlarım o namı əməl veriləcək bizə. Allah Teala buyurur ki, insan bu namı əməl ona veriləndə deyəcək bu, təəccüb eləyəcək, bu necə bir şeydir, ən kiçik bir şey də burada səbt olub, böyüyü də səbt olub, hər bir şey səbt olub. Buyururlar ki, bu veriləndə artıq insana gec olacaq da, artıq orada dəyişmək məsələsi yoxdur. Ona görə gərək məsələyə insan əhəmiyyət versin, öz əxlaqının düzəlməsi üçün, gözəl əxlaq sahibi olması üçün yaxşı əməlləri insan təkrar eləməlidir. Bugünkü söhbətimiz bu qədər. İnşallah gələn söhbətdə 9-cu fəsildən danışacaq. 9-cu fəsildə elmi əxlaqın faydası və başqa elmlərdən üstün olub-olmaması barədə danışacaq ki, elmi əxlaq nə qədər üstündür digər elmlərdən. Üstünlüyü var ya yoxdur və əgər varsa nə qədər üstünlüyü var və sallallahu ala Muhammedin və alihi tahirin. Allahumma salli ala